çəkirəm. Çuxur Qəbələ. İkinci əsr. İkinci əsr. Sonra məntəqəsinin su kanalizasiya sistemi zadı var. Su qaları. Manyak. Salam. Bir də arxaya eləyim. Bugün inşallah Çuxur Qəbələ istiqamətində Çuxur Qəbələdir. Tez. Qəza şəraiti olmuşdu, yəni onu biz şəkildə onu həll elədik. İndi ana qalar ha. Yox, Çuxur Qəbələmizin qədim Qəbələnin paytaxtı olan Albaniya şəhərinə inşallah qədəm qoymaq istəyirik. İnşallah Allahın izni. Nəysə sonra çeyirik. Salam aleyküm bura. Qalalara hardan gedirik? Ay brat, belə arxadan səhv gəlmişsən. Sağ ol. Açdı qoy bu da. Mən uşaqla bir dənə. Açdı. Yürümək var burada. Bunu mu istəyirdiniz? Qala divarlarına gəlmişik. Eramızda əvvəl 4-cü minillikdə eramızın 3-cü əsrinə qədər sağlam vəziyyəti belə olubdu. Hindi bax nə oldu şimdi? Dedim bana inanmadınız. Bak ne oldu şimdi? He? De antik. Erməni antik. Bu dürbün başında ne arıyorsun ki? Sen neye gelmişsin? Sən burada mənə niyə inək o vaxtı burada babamın babası burada inək bağlamışdı. Oranı o dirəyə çəksənmi? O dirəyə görsən ora post idi da, ora çıxırdılar. Sonra buradan yol gedəndə sən ora nəyə çıxmısan ki? Eramızda təsəkkür əvəl. Bir qəhv var yerdə. Götür. Başıma fakir kapıyı seçin. Neyse. Tamam. Oy bu ne yıkamış. Oy kalan burada da kalaklar var. Buranı seçeyim. Şey yapalım. Aga o taraftan geldim da bu qala. 5-ci əsrin əvvəl 4-cü əsrin sonlarında rəhmətli Cavanşirlə bu qalanı tikdik biz. Cavanşir maliyar işləyirdi. Onda mən Cavanşirin fəhləsi idim. Şu Ağdaşdan gətirmişik. Qəbələdə baha idi, Ağdaşda ucuz idi. Ləkidə. 998 20 nədir abi? Buralar mən həmişə istəmişəm ki, burada yaşayan insanları görüm. 12 hektardan böyükdür qalan ərazisi. Yaxşıdır, gözəl. Vaxtilə Kamal adlı bir şəxs olub, kənd sakini. Onun adının şərəfinə bu gördüyümüz qarşıda 50 metr kənarda olan Kamal Təpə adlanır. Bura Kamal Təpə adlanan istiqamət buradır. Əl-Müqəddəsinin məlumatına görə həmin Cümə məscidi adlanan məscid bu təpəlikdə olmuşdu. Hər birinizi salamlayıram. Qaladan içəri ərazidə şəhərin qalıntıları da var ki, qazıntılarla çıxarılıbdır. Qəbirlər var. Qəbirlərdən tapılan sümüklər.
Bunlar 6-cı, 9-cu əsrə kimi qəbirlər. Orada bir dənə də şey var. qəbir var. Mərhumun da Yeni. Bu neçənci əsrdir? Mövlud bəy, zəhmət olmasa bu skelet haqqında da neçənci əsrə aiddirsə? Bu qəbirləri 6-cı, 9-cu əsrlərə aid olduğu məlumat var. Fərqli qəbirlər. Bu Nə babi nə babı bu şey. Ora keçmək olmadı. Avşaq. Səlbi yaşayış məntəqəsinin düz belə bir meşəlik var. Ara orman deyirlər. Ortasından göl keçir. işlətmə olar bu da. Çoxdan kimdir həqiqətən? Burada çay çatıb işlətmə. Burdadır. Təzə obyekt açmış oy. Hər bizim vaxt olsun. Səlbi yaşayış məntəqəsində. Bura Azərbaycan və Koreya Birlər Assosiasiyasının qazıntılar keçirilibdir burada. 1-ci, 3-cü əsrə və 8-ci, 10-cu əsrə dayanan tarixi abidələr tapılıbdır. Burada 13-ə yaxın katakomba mövcuddur. Və su sistemi, bəli, ikinci saxsı su sistemidir. Həmin su sistemidir. Katakombaya su çəkiblər. Bu niyə eləyir? O vaxtı Nənəmin təndiri. Gəncə təndiri. yeməkləri zadları. Ne eləyiblər burada elə bir ayın. Burada ayın o. Bax kanalizasiya burada, su burada, təndir burada, qəbirlər orada. Burada icra olubdu burada. Bu nədir bu? Niyə bu qədər iç-içə yığıblar? Sümüklər var. Dinozavr. Nə olub? Aşk odası. Qaza düşüblər. Onları orada dayanmağa məcbur edən nə olubdu? Balaca uşaqlardır, xırdalardır, böyüklər. Hamısı gəl kənd zamanı sabun zat götürüb çimməyə gəlir. Sukan. Suka var yəni. Bu su kanalları olubdu. İçməli su. Baba içməli su. Da, uje bizə hansı sudan olubdu? İksir var, iksir. 12-ci, 14-cü əsrə aid 8 güşəli su hovuzu. Bu ayaq belə ayaq olur ya. Usta belə olur ya.